Oktyabrın 8-də razılaşdırılan piketin yüksək təhlükəsizlik şəraitində keçirilməsi üçün təşəbbüs qrupunun üzvləri İbrahim İbrahimli, Eldəniz Quriyev Bakı şəhər baş polis idarəsinə dəvət olunaraq qanunun tələbləri nəzərlərinə çatdırılıb və xəbərdarlıq edilib. Bakı şəhər baş polis idarəsinin mətbuat xidmətindən verilən məlumata görə bildirilib ki, piketin keçiriləcəyi ərazidə hərəkətin intensivliyini, əhalinin sıxlığını nəzərə alaraq polis tərəfindən qanunun tələblərinə uyğun razılaşdırılan xüsusatlardan kənar, qanunsuz müdaxilə və cəhdlərin əhalinin rahatlığını, təhsil müəssisələrinin, idarə və təşkilatların normal fəaliyyətini və nəqliyyatın işini pozan qanunsuz hərəkətlərin qarşısı alınacaq. Say tərkibi müəyyən olunan piket iştirakçılarından kənar şəxslərin təyin olunmayan yer və ətraf ərazilərdə toplanması nəzərdə tutulmayıb. Sərbəst toplaşma haqqında qanuna əsasən ayrı seçkiliyə, ədavət, zorakılıq və təhqir edici çağırışlarla müşahidə olunan milli, irqi, dini ədavəti təbliğ edən davranış, eləcə də müraciətdə göstərilən ifadələrdən əlavə digər şüarların səsləndirilməsinə imkan verilməyəcək. Qeyd olunanları nəzərə alaraq təşəbbüskarları və qanunla 50 nəfərlik piketdə iştirak etmək arzusunda olanların hüquq qaydasına əməl etmələri tövsiyə olunub. Bakı şəhər baş polis idarəsinin mətbuat xidmətinin rəhbəri Elşad Hacıyev piket zamanı hər hansı bir təxribat cəhdinin qarşısının qanun çərçivəsində alınacağını bildirib. Dəvət eləmişdik onları bura, o xəbərdarlıq olunub və ümumi məlumat yaymış. Ümumiyyətlə qanunverici uyğun polis tərəfindən bütün zəruri tədbirlər görüləcək. Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü Gültəkin Hacıbəyli piketin hazırlıq işləri və baş verə biləcək hər hansı bir təxribat haqqında açıqlama verib. Piketin hazırlıq məsələsində hər şey yolundadır, hər şey axarındadır. Problem sadəcə ondan ibarətdir ki, bu piketə çıxmaq istəyənlərin sayı çoxdur. Ancaq biz Azərbaycan qanunvericiliyinə əsasən 50 nəfərin piketə çıxması ilə bağlı müraciət eləmişik. Ona görə də öz tərəfdaşlarımıza, Milli Şura təsiskeşlərinə, Azərbaycan Xalq Cəbhəsi Partiyasının üzvlərinə bunu izah etməyə çalışırıq ki, yəni orada piketdə, aktiv piketdə yalnız 50 nəfər iştirak edə bilər. Hər kəs istəyir ki, məhz öz iştirakçı olsun. Yəni bizim narahat problemimiz sadəcə ondan ibarətdir. Amma biz hər kəsə anlatmışıq ki, yəni piketin iştirakçı olmadan da kənardan o piketi müşahidə etmək olar. Bu baxımdan heç bir qanunvericiliyi məhdudiyyəti yoxdur. İnşallah biz ayın 8-də etirazımızı bildirəcəyik və mitinglərin Bakı şəhərinin çərçivəsinə keçirilməsi ilə bağlı iradəmizi, tələbimizi Azərbaycan hökumətinə və dünyaya çatdıracaq. Heç bir halda orada hansı bir təxribatın olacağını gözləmirəm. Əgər təxribat olacaqsa, bu təxribat Azərbaycan hakimiyyəti tərəfindən həyata keçirilən təxribat olacaq. Çünki həm Milli Şuranın kütləvi mitinglər keçirmək təcrübəsi var. Biz bugünə qədər onlarla miting keçirmişik, kütləvi izdihamlı miting keçirmişik. Lakin bu mitinglərin heç birində təxribat törədilməsinə imkan verməmişik. Hakimiyyətin müxtəlif təxribat cəhdləri olub. Məsəl üçün, İşidin bayrağının gətirilməsi cəhdi olub. O cəhdin qarşısı 11 saniyədən sonra cəhdəçilər tərəfindən, təşkilatçılar tərəfindən alınıb. O baxımdan cəhdənin, Milli Şuranın miting keçirməsi sahəsində təcrübəsi var. Xalqımızın da davranışı ilə bağlı mənim ümumiyyətlə heç bir şübhəm yoxdur, heç bir deməli, narahatlığım yoxdur. Azərbaycan xalqı 20 yanvarda və 88-ci ildə milyonlar olub meydanlara toplaşan bir xalqdır və nə 20 yanvar hadisələrində, nə şəhidlərimizin dəfnində, nə ondan öncə 88-ci il hadisələrində, nə ondan sonraki kütləvi izdihamlı tədbirlərdə bir nəfərin belə burnu qanamayıb. Yəni, Azərbaycan xalqının o kütləvi tədbir mədəniyyəti, miting mədəniyyəti göz önündədir. O baxımdan nə Milli Şura ilə, nə xalqımızla bağlı narahatlığım yoxdur. Hansı təxribat cəhdi olacaqsa, bu bir mənalı olaraq hakimiyyətin cəhdi olacaq, hakimiyyətin provokasiyası olacaq və bunun məsuliyyəti də Azərbaycan hakimiyyətinin üzərində qalacaq. Azərbaycan hakimiyyəti Azərbaycan vətəndaşlarına mitingi monitoring etməyini qadağan edə bilməz. Bakı şəhər icra hakimiyyətinin qarşısı şəhərin ən çox deməli insan insanların gəlib gedişi üçün istifadə etdiyi bir yerdir. Yəni gediş-gəliş olan bir yerdir, intensiv gediş-gəliş olan bir yerdir və insanlar oraya toplaşıb hansısa bir aksiyanı müşahidə edə bilərlər, monitorinq apara bilərlər. Bu baxımdan heç bir qadağan yoxdur. Ancaq konkret aktiv aksiyacılar